Aziz hanımlar ve canaplar, hörmətli qonaqlar, xoş gəlmisiniz. Məlum olduğu kimi 2023-cü il Azərbaycanda ulu öndər, ümummilli lider, dünya şöhrətli siyasətçi Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə əlaqədar Heydər Əliyev ili kimi əlamətdardır. Bütün sahələrdə çox fövqəl bacarığa, xüsusi istedada sahib olan ulu öndər Heydər Əliyev həm də musiqimizin ən böyük təəssübkeşlərindən idi. Və elə bugün də səsinin istisinə, gözəlliyinə toplaşdığımız səbəbkarımız da ulu öndərin adını daşıyan, onun ənənələrini yaşadan Heydər Əliyev Fondunun dəstəyi ilə baş tutan televiziya muğam müsabiqəsindən böyük səhnələrə vəsiqə alıb. 6-cı televiziya muğam müsabiqəsinin Grand Prix mükafatını qazanıb. Bugün bütün diqqətlər, bugün bütün sevgilər ona dikəlibdir. Onda mən nə sizin intizarınızı, nə də onun həyəcanını çoxaltmaq istəmirəm. Gözəl xanımlar, yaraşıqlı canablar, alqışlarınızla qarşılayın. Azərbaycan Dövlət Televiziyasının və Beynəlxalq Muğam Mərkəzinin solisti, sevimli Alma xanım Əhmədli. Topuğunda sarmaşanda qara saçlı. Topuğunda sarmaşanda qara saçlım, sevgilim, gözəlim, anaxım.
Hoş gördü yer birinizi. Salamlıyorum. Hoş gelmişsiniz. Biraz aslında sahneye çıkana kadar heyecanım yok idi ama o auditoriyanı görenden sonra, burada eyleşen değerli insanları görenden sonra az da olsa heyecanım arttı. Ne yaxşı ki benimle siz bugün. Bugün benim ilk büyük solo konsertimdir. Bu büyük səhnədə, Heydər Əliyev Sarayının səhnəsində. Həmçinin benim için büyük məsuliyyətdir bugün burada ilk solo konsertimi Heydər Əliyev Sarayında vermək. Düzdür, bundan öncə bir neçə dəfə solo konsertlərim olub. Bu artıq dördüncü solo konsertimdir. Amma təbii ki, bu səhnənin addımlarını belə atmaq özü böyük bir məsuliyyətdir. Nə yaxşı ki varsınız, xoş gəlmişsiniz bir daha. Çox sağ olun. Bugün sizlər üçün düşünürəm ki, gözəl repertuar hazırlamışıq. Ümidvaram ki, bəyənəcəksiniz. Və çox da sizi gözlətmək istəmirəm. İstəyirəm bugün musiqiyə daha çox yer ayıraq, musiqidən zövq alaq. Ona görə sözü verirəm yenə musiqiyə. Həyatımda izin qalıb, şirin şəkər sözün qalıb, ayrılığa dözüm qalıb, eşqi cavan sevgilim. Ayrılığın necə çətin, niyə yoxdur mətanətin, vallah, vallah yoxdur qəbahətim, ismi Pünhan sevgilim. Həsrət dolu günlər qəmim, yetəcəkdir sənə əlim, haqqı yazan bu qələmim yazar dastan, sevgilim. Bir səyyahdır köçəri quş, bu dünyanı ondan soruş. Görən gülüm sənə nə olmuş, mənə qalan sevgilim. Yağmurlarda, soyuq qarda, harda qaldın, eşqim harda? Ayrılıqda, intizarda, oldun hicran, sevgilim. Oldun hicran sevgi. Görüşünə gəlmişəm, səni gözü bənövşəm, gözün əmli dayanma, belə qəmli dayanma, səsinlədin dünya, şadlan səni dünya, sevenlerin de dünya, bir gömle dayanma. Var soyuğu var oldu, uyan sevgi yoldu, yürek sözle üzündə güneş
aşk gülsün gözümde, bir sevinç tab özümde. Dele gamli dayama, seninle dindi dünya. Şahlan senindi dünya. Çok sağ olun. Talih Hacıyev'in bestesi Şamxal Rüstəm'in sözlerine olan Belə Qəmli Dayanma ifa etdim sizler için. Çok sevdiğim nəğmələrdən biridir. Bugün həmçinin mənim qarşımda elə bir insanlar əyləşib ki, mənim için iki qat məsuliyyətdir burada ifa eləmək. Xoş gəlmişsiniz hər biriniz. Mənim ustadlarım əyləşib burada. Əvvəla onların istəyirəm şərəfinə bir alqış səsləndirəsiz. Çox sağ olun. Burada Məsum müəllim əyləşir. Məsum İbrahimov, salamlayıram sizi. Xoş gəlmişsiniz. Təyyar Bayramov, mənim bakalavr müddətində 4 il əziyyətimi çəkən ustadım əyləşib. Sizi də salamlayıram. Dəyərli sənətkarlar əyləşib. Vamiq müəllim, xoş gəlmişsiniz. Bizim değerli tarzənimiz Cabir müəllim Abdullayev, hoş gəlmisiniz. İsa müəllim Həbbəyli, hoş gəlmisiniz. Akademik, sizi də salamlayıram. Mənim əzizlərim Zaur bəy, hoş gəlmisiniz. Faiq, salamlayıram sizi. Hər zaman siz gələsiniz. Bugün çox sağ olun. Mən burada ustadım əyləşib, Teyyub Aslanov. Teyyub müəllim, biraz uzaq düşmüşsünüz məndən. Salamlayıram sizi. Var olun. Allah sizə can sağlığı versin. Və
Ve burada bizim öyle bir insan eləşib ki, belki de, ne bileyim ben, bu Azerbaycan musiqisinde en çok sevdiğim sənətkarlardan biri, novator sənətkar, Azerbaycan estradasının yenilikçi sənətkarı Niyaməddin Musayev, hoş gelmişsiniz. Siz bilirsiniz ki, sizin karşınızda ifadəlmək mənim için necə böyük bir məsuliyyətdir. Mənim burada təhsil aldığım İncəsənət Universitetinin musiqi kafedrasının rəhbərliyi əyləşir burada. Sizləri salamlayıram. Nə yaxşı ki, bugün məni tək qoymamışsınız, var olasınız. Təşəkkür edirəm buradan da İncəsənət Universitetinin rəhbərliyinə. Və sizi çox da yormaq istəmirəm. Çünki artıq biraz ağır repertuarlara yol alırıq. Ona görə də alqışlarınızla mən keçim ora. Sen canım.
yine kılıncını çekti üstüme. Yine kılıncını çekti üstüme. Kurban olduğum ana gözler. Başımdan gitmişti sevdanın dəmi. Ay aman, ay aman, ay aman, başımdan gitmişti sevdanın dəmi. Bütün alem aman, aman, bu dustaq könlümü deyin yenə mi? Bu dustaq könlümü deyin yenə mi? Çəkdiniz sorğuya suala gözler. Bulağ üstte gelen güzel ellerinde gül oynasın. Sona kimi süzen güzel
sen oynayınca ben oynasın. Ağzın da özün de tel oynasın. Ay kız sen oynayınca ben oynasın. Ağzın da özün de tel oynasın. Ay kız sen oynayınca ben oynasın. Ağzın da özün de tel oynasın. Ay kız sen oynayınca ben oynasın. Ağzın da özün de tel oynasın. Kız sen oynayınca ben oynasın. Ağzın da özün de tel oynasın. Ay kız sen oynayınca ben oynasın. Ağzın da özün de tel oynasın. Çok sağ olun. Teşekkür ederim. Bugün hemsinin burada bizim güzel bestekarımız Aygün Səmədzadə eləşib və onun atası dəyərli akademik Ziyad Səmədzadə. Salamlayıram sizləri, xoş gəlmişsiniz. Aygün xanıma birazdan bir sürprizim də olacaq. Hələ ki demirəm amma. Birazdan inşallah dinləyəcəksiniz. Və davam eləmək istəyirəm. Növbəti repertuarımızda bir neçə aşıq mansı ifadə edəcəm sizlər üçün. Ümidvaram ki, bəyənəcəksiniz. Qoy sizə ərz eləyim dönə-dönə vətəndir. Harada siqah çalınsa, ora mənə vətəndir. Qibləgahım, məbədim, son pənahım vətəndir. Dinim, Kəbəm, Quranım, səcdəgahım vətəndir. Vətənə əsil oğul, vətən üçün öləndir. Çətin gündə, dar gündə, ağrısını böləndir. Bakı, Gəncə, Naxçıvan, Qarabağım vətəndir. Göz açdığım Abşeron, düzüm, dağım vətəndir. Dəlikür, Xan Arazım, Ulu Göyçəm vətəndir. Dərbənd, Zəncan, Təbrizim, Borçalım, Cəm vətəndir. Thank you.
dağıtma gel ya Rabbim. İmdadıma gel ya Rabbim, bilirsen yanıram eşk oduna. Tükenip tükenip sevr kanarım, ele bir el can alacaktır bu gece. Eşittiğin sesimi eşittin sesimi, mehr mehabbet çiledin nurun ile. Eşittin eşittin sesimi, mehri mehabbet çiledin nurun ile. Dünyanın hoşbəxti bugün, ey dünyanın hoşbəxti bugün, Füqar Rəhmət olacaqdır bu gecə. Məni bir qələm qaşlının, məni bir qələm qaşlının, nazı yandırdı, yandırdı, belə yandırdı, yandırdı. Çiyni xurmayı saçlının, çiyni xurmayı saçlının, özü yandırdı, yandırdı, belə yandırdı, yandırdı. Nazı yandırdı, yandırdı, belə yandırdı, yandırdı. Ağ əllərə həna yaxdı, sandım belə sona yoxdu. Faydası yox nəsiyyətin, bada getdi əziyyətin, faydası yox nəsiyyətin. Bilal bu məhəbbətin, Bilal bu məhəbbətin, özü yandırdı, yandırdı, belə yandırdı, yandırdı. Nazı yandırdı, yandırdı, belə yandırdı, yandırdı. Yardan kadar Bilal ya, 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 ya.
Bizim gözəl bəstəkarımız Rauf Məmmədov buradadır. Onu alqışlayaq. Firuz Əliyev, bizim böyük sənətkarımız. Çox sağ olun. Salamlayıram hər ikinizi, var olun. Bugün repertuarda elə nəğmələr yer alıb ki, həm Rauf Məmmədovu yaradıcılığını yansıdacaq, həm Firuz Əliyevin, həm Aygün Səmədzadənin. Artıq ipucu verdim. İnşallah ki, könlünüzcə olar. Var olun, bugün nə yaxşı ki, buradasınız. Növbəti əsər böyük bəstəkarımız Cahangir Cahangirovun bəstəsi olan Məhəmməd Füzulinin sözlərinə etməzmidim əsəridir. Əslində neçə illərdir mən ifa eləmək istəyirdim bu mahnını, amma risk eləmirdim. Qismət bugün əymiş. Etməz midim, qərar etməz midim? Etməz midim, etməz midim, qərar etməz midim? Saydım bir təbibə aşikar etməz, etməz midim? Aşikar etməz, etməz midim? Ləhsə, ləhsə, surətin gördüyü də ol şirin ləbi. Ləhsə, ləhsə,
Ləhsə ləhsə suratın gördüydə Ol şirinlə bil Sən kimi Kiməyə bir sütün həm qara yar etməz mi deyilim? Dərdimi Dərdimi aləmdə fünhal tutduğunla çıxardı Uğrasaydı Uğrasaydım bir təbibə Uğrasaydım bir təbibə Şükür etməz, etməz miydim? Şükür etməz, etməz miydim? Şükür etməz, etməz miydim? Şükür etməz, etməz miydim? Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, Teyyib müəllim, var olun. Təşəkkür edirəm, var olun, minnətdarım. Çox sağ olun, çox sağ olun, Nagin xanım. Təşəkkür edirəm. Siz bu güllərdən də gözəlsiniz, çox sağ olun. Təşəkkür edirəm. Növbəti mahnımız tut ağacı olacaq. Hər kəsin bildiyi, sevdiyi uşaqlıq illərimizdən o mahnının sədaları altında böyümüşük hər birimiz. Bizə uşaqlığımızı xatırladır, uşaqlıqdakı xəyallarımızı xatırladır. Bağda tut ağacın altında əyləşəndə böyüməyimizi arzuluyurduq. Amma o uşaqlıq illərində təbii ki, ayrı bir gözəlliyi var. Tut ağacı. Yada düşdü uşaqlıq xəyalları. Dəcəlliyim... Çocukluq ədalarım Yada düşdü ağlamağım, gülməyim Hər şey üstə böyüklərdən kismayım Şirinlərlə dolu idim əcməyim Qar yağanda geyinərdim əcəyim Uşaqlığın son gecəsi gözəldi Mənim üçün o muğamdı, qəzəldi Yada düşdü uşaqlıq həyalları Qış gününün qorxulu nağılları Novruzdakı xonçanın Oğulları, o illərin qızları, oğulları Qaşdı tutdu mənim ilk azadlığım Gizlənpaşda bol olardı şadlığım Şirin çayla şorqoğalı dadlığım İlk iştahdı, ləzzətini andığım Çox xoşbəxtdik, bəxtəvərdik biz onda Nə əvvəldə düşünərdim, nə sonda Tutların yetişdiyi Şirinləşdiyi bir vaxtda və bu ölməz musiqinin bəstəkarı qarşısında tut ağacım səslənir.
yaşasam. Aman yarım güman yerim, hatıralar kanadında. Yaşattığım penah yerim, tutağacım tutağacım, sirli sözüm ama yerim. Tutağacım ucalığım, demir sumah nece çatım. De köksüne neşe çarpazlık çekmişem, neşe körpe budağını ben ezmişem. Bir gün şirin hatıralar sorarım da seni gözleyeceğimi bilmemişem. De köksüne neçe çarpazlık çekmişem, neçe körpe budağını ben ezmişem. Bir gün şirin hatıralar sorarım, seni gözleyeceğimi Agin Səmədzadə, alqışlayaq. Təbii ki, bu əsərdə Aykün xanım təsdiq eləyər ki, bizim böyük sənətkarımız Firuz Əliyevin də öz dəsti xətti var. Bugün məni müşahidə elədi Tarzan Məsim İslamov. Onu da bir ürəkdən alqışlayaq. Firuz müəllim, bəyəndiniz? Çox sağ olun, var olun. Hə, birinci hissəni demək olar ki, bitirdik. Necə idi, əziz dostlar? Mən imtahandan keçdim. Hə, imtahanın birinci mərhələsini bitirdik. Anlayıram, belə bir mübarək salonda, belə bir qiymətli ocaqda oxumaq hər nə qədər böyük həzdirsə, ləzzətdirsə, bir o qədər də məsuliyyətdir. Bəli, amma imtahanın birinci hissəsi bitdi.
Və bu dəqiqələrdə biz yenə də sözü musiqiyə verəcəyik. Elə yeri gəlmişkən, bugün onların da zəhməti çoxdur. Mən istəyirəm onları təqdim edeyim. Ansamblimizin rəhbəri Məsim İslamov Tarzan. Balabanda, zurnada, klarnetdə İdris Tağıyev. Qanun alətində Aysu Sadıqova. Udda Xəyyam Quliyev. Qarmonda Rabil Abbasov. Kamançada Elvin Novruzov. Klavişdə Musa Məmmədov. Udarnikdə Elmar Şisarimov. Nağarada Tacəddin. Alqışlayaq və həmçinin bugün musiqçilərimiz unikal musiqçilərdir ki, bir neçə alətdə ifa edirlər. Və Elxan Baxır. Alqışlayaq. Heydər Binyatov skripkada. Çox sağ olun, hər biriniz var olun. Təşəkkür edirəm. Və istəyirəm ki, davam eləyək konsertimizə. Növbəti ifamız gələcək. Bu gecə yum gözlərini. Qorxuram ayrılanlara, hamı bizi misal çəkər. Geri dönmədi qovuşa, biraz insafa gəlmədim. Axı demişdim bir ona, sözünü tuta bilmədim. Bir arzu bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Darıxıram heç olmasa, bir üzünü görüm gedim. Alacağım bu canlısa, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm gedim. Biz başa düşmürük, görüşür xəyallarımız. Neçə vaxtı görüşmürük, ayrı düşür yollarımız. Bəlkə biz başa düşmürük, qovuşur xəyallarımız. Belki deyə bilməsək, ruhumuz danışar bizim. Bir-biri görə bilməsək, yuxumuz qarışar bizim. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Darıxıram heç olmasa, bir özünü görüm gedim. Alacağım bu canlısa, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm gedim. Thank you.
salamlayıram sənə, əziz güzel dostum. Şöhrət Məmmədov, salamlayıram sənə. Gecəyum gözlərini xəyana gəlim gedim darıxıram heç olmasa bir özünü görüm gedim alacağı bucaqdırsa onu sənə verim gedim sən rahat öz ömrünü sür mən də rahat ölüm gedim bu gecəyum gözlərini xəyalına gəlim gedim darıxıram heç olmasa bir özünü görüm gedim alacağı bu candısa onu sənə verim gedim sən rahat öz ömrünü sür mən də rahat ölüm gedim bir arzu çox sağ olun növbəti bir mahnımız gələcək çox sevdiyim nəğmələrdən biri olan Elxan Şirinovun repertuarından başqa birisini sevə bilməzsən. Niyə küsdü məndən rüzgar? Xəzir əsdi ya gilavar? Ayrı düşdü yarından yar. Mən də sənsiz, sən də mənsiz. Ömrün yolu hamar deyil, sənsiz boşdur gün elə bil. Hey gəzirəm veyil veyil, mən də sənsiz, sən də mənsiz. Heç doymadıq Göyxəzərdən, məst olardıq xoş sözlərdən. Xətər gəldi bəd nəzərdən, mən də sənsiz, sən də mənsiz. Seyr edərdik dağ başını, qartalların yarışını, dağlar gəzir sirdaşını, mən də sənsiz, sən də mənsiz. Gecələr ay gür işığım, gündüzlər ay yaraşığım, aşkarlandı naşılığım, mən də sənsiz, sən də mənsiz. Allah qoysa barışarıq, ötən gündən danışarıq, qalmamağa çalışarıq. Mən də sənsiz, sən də mənsiz. Tüstüsü kalır ay yanımda anne
İstis kalım başka birisini, başka birisini sevebilmezsem. Akar gözümüzün yaşı kurmaz, değirdi bu ilka peyman bozulmaz. Böyle seve seve ayrılmak olmaz, başka birisini sevebilmezsen. Gör neşe nağmenin mestesi kalır, can sorumsa tüstüsü kalır. Ay, elimde elimin istisi kalır. Başka birisini, başka birisini sevebilmezsem. Gönle çanak beni bestesi kalır. Bu can sorumsa üstüsü kalır. Ay, yanında elimin üstüsü kalır. Başka birisini, başka birisini sevebilmezsem. Işıklar yansın dostlar, Işıklardan sizden ses alıram. Yüksəyə. Bəli, bəli. Gözəl görüntü yaranır. Başka birisini sevebilmezsem. Göle çanak beni bestesi kalır. Bu can sarıp sert üstüsü kalır. Hem elinde elimin istisi kalır. Başka birisini, başka birisini sevebilmezsem. Çok sağ olun, belə gözəl görüntü yaratdığınız üçün. Ama növbəti mahnılarda da bu görüntüyə davam eləyək. Məncə gözəl görsənir. Təşəkkür edirəm. Bu sevdiyim nəğmələrdən biriydi, sizlər üçün ifa elədim. Və bugün hələ ki repertuarımız genişdir, davam edirik. Növbəti mahnımızı istəyərdim ifa eləyək. Şöhrət Məmmədovun repertuarından mənim əziz dostum, sevdiyimiz sənətçi, salamlayıram səni. Xoş gəlmişsən əzizim. Bu mahnını birinci dəfə mən qulaq astım.
təsadüfən ifa elədim, bir neçə dəqiqəli belə. Daha sonra gördüm ki, dinləyicilər tərəfindən sevildi. Təkid elədilər ki, bunu tam versiyə elə. Mən də onda heç elə şöhrətlə tanış deyildik. Zəng açdım ona. Sağ olsun, yəni iki yad insan idik da, bir, hələ heç bir tanışlığımız yox idi. Yeganə bir dənə mənə icazə verdi ifa eləməyə. Bir də səhv eləmirəmsə, bir müğənni ifa eləyibizdi. Təşəkkür edirəm sənə. Öfüm nəfəsindən səslənir sizlər üçün. Işıqları yandıraq. Yorulmuşam
rəqarəti bir yerdə ifa eləyək. Hazırsınız? İki, üç. Keçim həvəsimdən Nəhallara düşdüm Həvəsimdən uzaqlardan Nə hallara düşdüm, nə hallardan Yorulmuşam bütün olanlardan Öpüm nəfəsimdən uzaqlardan Öpüm nəfəsimdən uzaqlardan Öpüm nəfəsimdən Çox sağ olun. Təşəkkür edirəm hər birinizə. Nə gözəl idi bu yaşadığımız kiçik dəqiqələr. Arzu edirəm ki, bu dəqiqələrin sayı çox olsun. Sizlərin sayəsində. Növbəti bir Düşünürəm ki, sevilən bir mahnıdır. Səsləndirəcəm sizlər üçün. Qara gözlüm gəlsin sizlər üçün. Alqışlarınızla.
axı mən sevdiyimi nazlı yana söyləmişəm. Qara qaşlım, qara gözlüm, ürəyim qan elədin. Sən beş gün ondan sonra pərişan elədin. Qara qaşlım, qara gözlüm, ürəyim qan elədin. Sən beş gün ondan sonra pərişan elədin. Sağ tərəf eləmək ki, daha belə coşub, hə? Sol tərəf, sağ tərəf istəyir. Çox sağ olun. Təşəkkür edirəm. Var olun. Bizləri bu yaşadan sənətimizə ruhlandıran təbii ki, siz tamaşaçıların verdiyi dəyərdir, bu alqışlardır. Nə yaxşı ki varsınız. Çox sağ olun. Hər birinizə minnətdaram. Mənim repertuarımda yer alan bir mahnı da var, adı Eşq. Yəqin ki, dinləyicilərimin arasında sevənlər var. Heç zaman həyatda eşqiniz tükənməsin. Hər zaman eşqlə yaşayasınız, sevgilə yaşayasınız. Növbəti mahnımız gəlir, Eşq. Qəlbim cəhan, sən cəhangir. Qəlbim baxça, sən açan gül. Bülbül oldum, sən qızıl gül. Mən gülmədim, fəqət sən gül. Mən sevənəm, sən sevilən. De eşqini, sən də dillən. İstər sevin, istər qəmlən. Səni sevdim. Özgə bilməm. Var dövlətim məhəbbətdir. Mənim arzum səadətdir. Nə vaxtdan eşq qəbahətdir. Fikrim eşqə ibadətdir. Fikrim eşqə ibadətdir. Müəllif Vüqar Əhməd. Yeniden yaranmadır eş. Her şeyde biraz
şöhrət imiş, he? Bu qədər yıxılıb, qaşan tələsə Yerində bərk dayan, deyim biləsə Hər şey məhv olacaq, biraz büdrəsə İncə ip üstündə dayanmalıdırış Onu hər görəndə dolaşdıca dil susur o danışsa Dünya elə bil nə sarılma deyil, öpmək deyil Əlini tutmağa utanmalıdırış Hər şeydə biraz o düşünür adam Havada ayrı tam, suda ayrı tam Gözlərimdə dəyişir tamam Elə bil yenidən yaranmalıdırış Hər şeydə biraz o düşünür adam Havada ayrı tam, suda ayrı tam Hayat gözlərimdə dəyişir tamam Elə bil yenidən yaranmalıdırış Çox sağ olun, alqışlayan əlləriniz var olsun. Növbədə bir neçə mahnılar var. Bəziləri öz repertuarımdan, bəziləri bəstəkar mahnıları. Çalışmışıq ki, bugün sizlər üçün repertuarı zəngin edək. Ən əsası da hər nəsilə uyğun eləyək. Yəni, hər nəsilə xitab eləyən bir repertuar olsun. Və ümid edirəm ki, narazı getməzsiniz buradan. Türk musiqisinə də yer ayırmışıq. Dünyadan uzaq səsləndirmək istəyirəm sizlər üçün. Mənim repertuarımda yer alan mahnılardan biridir. Bunu bizim sənətçi dostlarımızdan bir çoxu ifa eləyib. Elə Aygün MM də buradadır. O da ifa eləyib, gözəl ifa eləyib mahnını. Onu da salamlayıram. Başlaya bilərik, hazırsınız. Dünyadan uzaq. Uzak bir yol daha var dönmekte yasak deryaya yakın dünyadan uzak deryaya yakın dünyadan uzak Geçelim hiç zorlamadan Sen aklı selim ben yorgun adam Bir yer bulalım
Minnətdaram, musiqiçilərimiz də var olsunlar. Növbəti inşallah konsertlərdə biz planlayırıq ki, bölgələrimizə də gələk tez bir zamanda. Burada bizim dəyərli xanəndəmiz Səfər Məmmədovu görürəm. Sizi də salamlayıram, xoş gəlmişsiniz. Və mən istəyirəm, davam eləyək vaxt itirmədən. Növbəti mahnımız gəlir. Məhəbbət. Cabir Noruzun sözlərinə yazılmış bu gözəl əsər və ardınca Mikail Müşfiq söylə mahnısı səsləndirəcəm sizlər üçün. İki böyük şairimizin yaradıcılığını bir ifada birləşdirəcəyi bugün.
məhəbbət, məhəbbət, ay məhəbbət. Həm var olan, həm yox olan məhəbbət, məhəbbət, ay məhəbbət. Həm var olan, həm yox olan məhəbbət, məhəbbət, ay məhəbbət.
sensiz ne zövkü var? Manuel Bahar'a ya. Açan çiçekleri yan, uçan kuşları cennet olsa sensiz cennet olsa ya, kainat yarım sensiz cennet olsa ya, kainat yarım hiç benim ruhumu yok. Okşar mı söyle aman ay. Hiç benim ruhumu okşar mı söyle. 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 Çok sağ olun. Teşekkür ederim. Növbəti mahnı bizim mərhum bəstəkarımız, çok sevdiğim bəstəkarlardan olan Nailə Mirməmmədlinin bəstəsi, Fıqar Əhmədin sözlərinə yazılmış Arzular mahnısıdır. Elə yeri gəlmişkən, əgər mahnının müəllifi mənim öz atamdırsa, elə valideynlərimə də mən təşəkkür edeyim burada. Təbii ki, mənə bu buralara gəlib çıxmağımda elə ən böyük dəstək üçün valideynlərim olub, atam və anam. Hər biri sağ olsunlar. Allah bütün valideynləri başınızın üstündə əski eləməsin. Dünyadan köçənlərə isə rəhmət diləyirəm. Və Arzular mahnısı ən sevdiyim nəğmələrdən biridir. Bu atamın sözlərinə yazıldığına görə yox. Amma həqiqətən mahnını dinləyərkən insanın uşaqlığındakı arzuları gözünün önünə gəlir. Bilmirəm nədəndir. Arzularla yaşamaq həyatda insanı yaşadan tək şey arzudur. Mən belə düşünürəm. Əgər biz hansısa pilləyə gəlib çatırıqsa, ürəyimizdə, könlümüzdə olan arzuların sayəsindədir. Şeirdə də deyilir ki, bizi yaşadan xoş arzulardır, ruhdan da salan boş arzulardır. Arzularınız boş olmasın, hər zaman xoş olsun. Mahnının sözlərində deyildiyi kimi və arzular gəlsin. Yol gedirəm, qalır izim. Bu izlər gecəm, gündüzüm. Bükülmə, büdürəmə dizim. Arzularım çoxdur hələ. Çox arzuda gözüm qalır, alışıram közüm qalır, neçə şeirim, sözüm qalır. Arzularım çoxdur hələ. Arzularım çoxdur hələ. Arzusuz günüm, gömülü dünyam.
arzu həyatdı, arzu sabaha qoldu qanatdı. Arzu, arzu həyatdı, arzu sabaha qoldu qanatdı. Arzulayıram, millərlə arzu, arzulayıram. Nə çoxu azıq, arzulayıram, millərlə arzu, arzulayıram. Biz yaşadan xoş arzulardı, ruhdan da salan boş arzulardı. Bizi yaşadan xoş arzulardı, ruhdan da salan boş arzulardı. Arzular sonsuz, arzular boldu, yaşamam onsuz taleye yoldu. Arzular sonsuz, arzular boldu, yaşamam onsuz taleye yoldu. Arzu, arzu hayattı, arzu sabaha koldu kanattı. Arzu, arzu hayattı, arzu sabaha koldu kanattı. Arzular boldu, yaşamam onsuz taleye yoldu. Arzu, arzu hayattı, arzu sabaha koldu kanattı. Arzu, arzu hayattı, arzu sabaha koldu kanattı. Arzu sabaha sabaha koldu kanatı. Çok sağ olun. Alma xanım, əhmədli xanımlar və cənablar və biz belə qənaətə gələ bilərik ki, bugün onun ən büyük arzularından biri Çin həyata olmuş keçir. Oldu. Və gəlin, onu da arzu eləyək ki, əziz Alma xanım, qoy sizin o kiçik ürəyinizdə yeni bir arzu yuva salsın və çox yaxın bir gələcəkdə biz yenidən o arzunun İnşallah. İşığına, o arzunun reallığına elə sizinlə birgə toplaşaq. Həh, gəldik bugünlük yolun sonuna. Konsert boyu öz dinləyicilərinlə, əzizlərinlə söhbət etdin. Bilmirəm, nələrisə dedin, bəlkə də nələrisə həyəcandan deməyi unutdun. Nə yadımdan çıxıbsa, üzrlü saysınlar ki, bugün biraz həyəcanlıyam. Bir dəfə böyük bir aqildən soruşurlar, millətləri, dövlətləri
fərqləndirən, səciyyələndirən xüsusiyyətlərlə bağlı və cavab verir ki, bir millətin kimliyini öyrənmək istəyirsinizsə, öncə onun musiqisini dinləyin. Və bugün konsert boyu özüm də bir dinləyici kimi bu səhnədən səslənən mahnılara qulaq verəndə bir daha fəxr etdim. Bizim nə gözəl millətimiz var, bizim nə gözəl sənətimiz var, bizim nə gözəl sənət fədailərimiz var. Görün, bu axşam, bu salonda neçə-neçə böyük sənət adamlarının biz ruhunu şad etdik. Neçə-neçə bugün də yazıb yaşadan insanlara bəlkə də daha bir ruh verdik, daha bir işıq verdik. Qoy millətimiz, qoy dövlətimiz, qoy sənətimiz həmişə var olsun. Və bir də düşünürəm ki, bugün həm də bir insanın paraleldə gecəsi idi. Mən bilmirəm ona necə müraciət edeyim, çünki o insanın kifayət qədər yüksək statusları var, böyük adları var. Amma düşünürəm ki, bugün onun bu salondakı ən böyük statusu ata adıdır, Vüqar Əhməd. Kulistən səsləndirdiyim bütün şiirlərin müəllifi Vüqar müəllimin qələmindən və ürəyindən kəlmə-kəlmə, hərif-bə-hərif süzülmüşdü. Vüqar müəllim, çox sağ olun. Mən düşünürəm ki, belə bir söz dolu, sənət dolu ocaqda dünyaya gələn övlad, elə bax, belə bir sənət adamı olmalıydı. Çox sağ olun, estağfurullah, təşəkkür edirəm. Əziz dostlar, hamınıza çox təşəkkür edirik. Müxtəlif ünvanlardan, müxtəlif ocaqlardan gəlmişsiniz. Qət etdiyiniz məsafələr fərqlidir, gəldiyiniz ünvanlar fərqlidir, amma hamımızı bir araya cəm eləyən bir musiqidir. Qoy həmişə ömrümüzdə gözəl musiqilər var olsun, bizi gözəl musiqilər müşahidə etsin, gözəl musiqilər xilas etsin. Və mən nöqtəni qoyacağam bu poetik xəttə, çünki sonda çox milli ruhda yenə də bir mahnı səslənəcək. Alma xanım, yaşa mənim xalqım deyəcək. Ondan öncə isə Vüqar Əhmədin Azərbaycan adlı bir şeiri ilə mən sizinlə sağollaşıram. Ey Azərbaycanın gözəl insanları. Rauf Məmmədova da bir alqış düşür bu mahnının müəllifi kimi. Mütləq, mütləq, mütləq. Alqışlayırıq sizi, böyük bir sevgilər. Mənim bütün konsertlərimin sonluğunda bu mahnı olub. Var olun. Tarixi qədimdir milyondan öncə. Oğullar cəngavər, qızları incə. Dünya şöhrətlidir Bakı ilə Gəncə. Azərbaycan elim, doğma vətənim. Neft qoxuyan gözəl güldür Abşeron. Torpağı qızıldır olsa da şoran. Vətən torpağıdır mil, muğan, aran. Azərbaycan elim, doğma vətənim. Qızların başında lahıç örfəyi. Süfrədə dad verir dağlı çörəyi. Lənkaran neyməti, talış xörəyi. Azərbaycan elim, doğma vətənim. Torpağı qədimdir, bilinmir yaşı. Canlı bir tarixdir, hər dağı, daşı. Sonu qələbədir Türkün savaşı. Azərbaycan elim, doğma vətənim. Ərdəbil, Urmiya, Astara, Təbriz. Borçalı torpağı canımdan əziz. Şəkinin ləhcəsi ləzizdən ləziz. Azərbaycan elim, doğma vətənim. Adını eşitcək söylədim mən can. Bir ucu Dərbənddir, bir ucu Zəncan. Hə, oğlu var, oğlu var günəş tək, ərzə nur saçan. Azərbaycan elim, doğma vətənim. Yaşasın Azərbaycanımız, elimiz, millətimiz, dövlətimiz, ölkə rəhbərliyimiz. Amin. Yaşasın, var olsun xalqımız. Təşəkkür edirəm. Yaşa mənim xalqım. Thank you.
da eğilmez. Düşse dana çetine bu vukarlı halkımı, kurbanam gayretine. Ölse ya da eğilmez. Düşse dana çetine bu vukarlı halkımı, kurbanam gayretine. Türk'ün kolu tükenmez, Türk'ün gözü teşekkür ederim, var olun. Her birinize minnettarım.